Xəbər verdiyimiz kimi mərhum xalq artisti Eldən Seynalovun oğlu Məmməd dünyasını dəyişib. Aparıcı Elgiz Əkbər yardım üçün ona müraciət edən Məmməddən danışıb. O bildirib ki, həkim əvvəlcədən onun dünyasını dəyişəcəyini deyib. Verlişə gəlmişdi, gözümün içinə baxırdı, mən baxa bilmirdim. Gözümü yayındırırdım. Biz onu klinikaya göndərdik, yoxlama oldu. Axşam cavab gəlməli idi, amma olmadı. Bir gündən sonra həkim gəldi, Verlişdə reklam fəaliyyətində məni çağırdı. Dedi ki, şiş metastaz verib, vurub başına. Başı getdikcə şişir. Onu xilas etmək mümkün deyil. Tapşırdı ki, ailəsinə deyin, evdə qalması münasibdir. Bir neçə günün qonağıdır. Elə də oldu. Bir neçə gün sonra səhərə yaxın saat 5-də vəfat edib. Qeyd edək ki, Zeynalov ağciyər xərçəngindən əziyyət çəkirdi. O eyni zamanda 6 ildir dializə gedir. Bir neçə gün əvvəl isə Məmmədin beyinində şiş aşkarlanmışdı.